Bismillah, əssəlamu aleykum və rahmetullah. Quran və namazı anlamağın asan yolu. Dərs 2A. Bu dərs boyu biz sizinlə Quranda təxminən 2700 dəfə təkrarlanan 5 söz öyrənəcəyik. Beləliklə gəlin başlayaq. Əuzu billahi minəşşeytanirracim. Sığınacaq axtarıram Allahda şeytandan qovulmuş. Əuzu, mən sığınacaq axtarıram. Yəni qorunma, müdafiə axtarıram. Allah bizə burada qorunmağı öyrədir. Billahi, iki kəlmədən ibarətdir. Bi, Allah, yəni Allah da. Allah Rəbbimizin əsas adıdır. Əl-Kərim, Ər-Rəhmən kimi digər adları isə onun sifətləridir. Soyuq olanda biz havadan gələn hər hücumdan özümüzü qalın geyimlər vasitəsilə hər tərəfli qorunmağa çalışırıq. Əuzu billahi, ey Rəbbim, mən qorunma istəyirəm, qorunmağa ehtiyacım var deməkdir. Min, dandən, çıxışlı hal şəkilçisidir. Əl-şeytan, iki kəlmədən ibarətdir. Əl-şeytan, şeytan deməkdir. Şeytan sözünün cəmi isə şəyatindir və Quranda bu iki söz 88 dəfə işlənilib. Ər-racim, əl artiklından və racim, qovulmuş sözlərindən ibarətdir. Bəs ər-racim sözünü necə yadda saxlaya bilərik? Sizcə şeytan Allaha yaxındırmı? Xeyr, qətiyyən. O qovulmuş, rədd edilmiş və Allahın rəhmətindən uzaq tutulmuşdur. Beləliklə, ər-racim sözünün anlamı qovulmuş deməkdir. Nə vaxt Quran oxumağa başlasanız, təsəvvür etməyə çalışın. Şeytan kimdir? Bizim ən böyük, ən təhlükəli düşmənimiz. Onun Adəm əleyhissalam dövründən bəri insanları yuxuya daldırmaqda çox böyük təcrübəsi var. Hətta Adəm əleyhissalamı da yuxuya verə bilmişdi. Ən əsası isə, şeytan ilk başdan Allaha bildirmişdi ki, insanın sağından, solundan, önündən və arxasından onlara hücum edəcək. Bütün bunlar şeytanın önəmliliyini bizə göstərir. Biz şeytana xətər yetirə, onu öldürə və ya onu yaxşı olmağa inandıra bilmərik. Odur ki, mütləq şəkildə qorunmalı olduğunuzu ciddi şəkildə dərk etməlisiniz. Siz hər an təhlükədəsiniz. Ər-racim, niyə burada ər-racim sözü keçmişdir? Niyə bu cümlə Əuzu billahi minəşşeytan ilə bitməmişdir? Bunu həmişə yadda saxlamalıyıq ki, qovulmuş şeytan onun ardınca getməmizi və ona bənzəyərək bizim də qovulmuş olmağımızı istəyir. Amma Allah bizə güclü bir silah vermişdir. Bu səbəbdən Əuzu billahi minəşşeytanirracim sözü istifadə olunmuşdur. Əuzu billahi minəşşeytanirracim de və qorun. Əuzu billah bizi hər tərəfdən gələn şeytanın hücumlarından qoruyur. Quran oxumadan öncə Əuzu billahi minəşşeytanirracimi deyin. Çünki Quranı dinləyərkən, oxuyarkən, xüsusilə də namaz qılarkən bu bizim diqqətimizi cəmləyəcək. Əgər bizim hidayət dolu bir həyatımız olmasa, şeytan istədiyinə müvəffəq olar. Şeytan Quranın özündən belə qaçır. Lakin bu halda belə Allah Quran oxuyarkən Əuzu billahi minəşşeytanirracim deməyimizi istəyir. Bəs əgər iş belədirsə, biz küçədə, internetdə və s. gündəlik həyatımızda nə edəcəyik? Hər dəfə təhlükə hiss edəndə bu cümləni təkrarlayacağıq. Bu cümləni oxuyarkən düşünün ki, siz tamamilə müdafiəsizsiniz və qorunmağa şübhəsiz ehtiyacınız var, o da Allahın qorumasıdır. Bu cümləni səmimi bir yalvarışla oxuyun. Əuzu billahi minəşşeytanirracim.